Əgər Azərbaycanda fəaliyyət göstərən ictimai fəal və ya jurnalistin isə polisin sizin evinizdə axtarış aparması ehtimalı çox yüksəkdir. 2023-cü ilin noyabr-dekabr ayları ərzində həbs olunan ondan çox jurnalistin azı 7-sinin evində və ya ofisində axtarış aparılıb. Polis Abzas Medianın ofisindən, Tofiq Yaqubunun isə evindən xarici valyuta ilə müxtəlif məbləğlərdə pul vəsaiti aşkarladığını deyib. Bəs kiminsə evində və ya ofisində axtarışa kim qərar verir? Bu prosesdə iştirak edən hal şahidləri kimdir və necə seçilir? Qanunvericiliyə görə axtarış proseduru necə olmalıdır? Bu materialı birlikdə hazırladığımız hüquq müdafiəçisi, prokurorluğun keçmiş müstəntiqi Rüfət Səfərov deyir ki, istənilən şəxsin evində və ya ofisində keçiriləcək əməliyyat axtarış prosesi üçün əvvəlcə məhkəmə qərarı olmalıdır. Bunun üçün isə müstəntiq məhkəməyə verdiyi təqdimatda göstərməlidir ki, niyə həmin obyektdə axtarış aparmaq istəyir. Məsələn, əməliyyat yolu ilə məlumat daxil olub ki, filankəsin evində odlu silah var. Bu zaman da istintaq orqanı əsaslandırmalıdır ki, axtarış üçün motiv nədir və buna niyə zərurət yaranıb. Siyasi yüklü cinayət işlərində biz baxırıq ki, bir qayda olaraq heç bir hüquqi əsaslandırma baş vermədən insanların evində axtarış aparılır və dırnaqarası cinayət yolu ilə əldə edilmiş alətlər, pullar, ayrı-ayrı valyutalar çıxır. Abzas Media işi üzrə, Tofiq Yaqubov işi üzrə biz gördük ki, Daxili İşlər Nazirliyinin istintaqçıları evlərdə axtarış aparıb və özləri ilə gətirdikləri hansısa valyutaları, dollar, avro və yaxud manatı yerləşdirdilər və bunu maddi sübut kimi həm istintaqda tanıyırlar və bundan sonra da təbii ki, məhkəmə istintaqı zamanında buna əsaslanıb qanunsuz iddianamə hökmləri olacaq. Yalnız istisna hallarda istintaq orqanı evdə və ya ofisdə məhkəmənin qərarı olmadan axtarış apara bilər. Bu da evdə cəsəd olması, həmin məkanda dövlət əleyhinə cinayət işləyən şəxslərin olması və s. kimi hallarla əsaslandırıla bilər. Ümumilikdə isə əməliyyat axtarış mütləq sənədləşdirilməli və hər şey yazılı olmalıdır. Əgər istisna haldırsa və istintaq orqanı məhkəmə qərarı olmadan axtarışa gəlibsə, onda da müstəntiqin bu barədə qərarı təqdim edilməlidir. Yəni, heç kim şifahi qaydada bildirməklə kiminsə evində axtarış apara bilməz. Yeri gəlmişkən, istənilən halda vətəndaşın evə axtarışa gələn polisdən bununla bağlı sənəd tələb etmək hüququ var. Axtarış prosesində həm də hal şahidləri iştirak edir ki, onların işi əməliyyat axtarışın dinamikasını, gedişatı və aşkarlanan dəlil sübutları müşahidə etmək və yekun protokola imza ataraq bunu təsdiqləməkdir. Qanunvericiliyə görə bəzi işlərdə hal şahidinin iştirakı zəruridir və hal şahidlərinin hüquqi iradəsi istintaqa tabi ola bilməz, çünki onların istintaqda heç bir marağı olmamalıdır. Azərbaycanda isə bununla bağlı real vəziyyət qanunlardan daha fərqlidir. Şübhəsiz ki, hal şahidləri Azərbaycan reallığında istintaqın tam nəzarət altında olur. Onlar daha əvvəl bu və ya digər cinayətləri törətmiş, sonradan istintaq tərəfindən, əməliyyat axtarış tərəfindən cəlb edilmiş, öz iradələri öz əllərində olmayan, əməliyyat axtarışa kirayə verən bir insanlardır. Tofiq Yaqubun işi üzrə onun üzünə dayanan, onun əleyhinə ifadə verən şəxs daha əvvəllər dələduzluğa görə ittiham olunmuş bir şəxsdir. Bəs axtarışdan sonra nə baş verir? Əgər müdafiə tərəfi axtarışın qanuna zidd olduğunu və ya evdə axtarış üçün əsas olmadığını hesab edirsə, bunu mübahisələndirə bilər.